Doğma Çayımız Azerçay, Yuhu Kimi serialını takdim eder. Yola saldı ha. Ha, maçtan yanında telefondan danışırdı kimlerse. Belə başa düşdüm ki, pulu kaçır deyir. Aha. Səni köçürtdürlər. Maşallah olsun ha, qardaşımız operativ işləyir. Bilirsən, yerə qaçaraq eləyir. Çünki buranı çox ucuz satdım. Qorxur ki, birdən fikrini dəyişərsən. Hə, ucuz satdım. Yaxşıdır. Fəxri, evdəkilərin xəbəri var. Heç atanla da məsləhətləşmədi. Yox, deməmişəm. Necə yəni, xəbərlər yoxdur. Hə, qardaş, abiyyək mənimdir. Dədəm mal almamışdı buranı. Hündürəyimi neçə istəyir, satıram da, özüm bilərəm. Xeyirli olsun, bir söz demirəm. Amma bu Qasaqovla pul sənin nəyinə lazımdır. Ev olacaq. Ciddi sən, Fəxri. Gedirəm Bakıya. Bakıdan ev olacaq. Alırsan al, xeyirli olsun. Heç olmasa bunu evdə deyirmirsən. Yox, onu da deməmişəm. Dəli sən, Fəxri. Dəli niyə olam? Dədəmdən öyrənmişəm də. Dədəm burdan ev alanda bizə nəsə demişdi, yox. Sorusanda da dedi ki, sizə sürpriz eləyirdim. İndi mən sürpriz eləyirdim. Fəxri. Müşfiq, sənin işində xəbərin yoxdur. Nə alanı tanıysan, nə də ki satanı. İnşallah ev alım, səni çağıracağım, gələrsən yanıma. Hara? Bakıya da. Axırıncı dəfə Bakıdava olubsan. Heç yadıma gəlir ki. Vəssalam da. İnşallah ev alım, səni çağıracağım yanıma. 5-10 gün ki, qardaş, şəllənlik. Aygülü, daha neyini sen çıxır? Hava soyuqdur, keç içəri. Hey, ebi yox, ebi yox, qadın alın. Yaxşı. Nə oldu, ay ələsgər qardaşını qara bildiz? Əlləşib vuruşuruq, gürük. Hər tərəfə əl atırıq. Yaxşı olmalıdır inşallah. İnşallah, tək. Sağ ol, Aygülü. Sağ ol. Yaxşı yol, qadın alın, yaxşı yol. Çınarı görə bildi. Ha, görüşdü, danışdı. Nə deyib Məryəm? Bizim gözümüzdə uşaq görsəni mi? Məryəm onu yaman tərifləyib. Deyir ki, cavan olmağına baxmayaraq, peşəkar adamdır, işin bilən adamdır. İş ona düşübsə, o tapacaq, deyir. Allah ağzından eşitsin, ay ələsgər. Ha, can Fəxri qadına. Heç kim yoxdur. Bibin idi, o da ələsgərlə gedir. Hə, qadına, gəl evdəyim. Özünü nə tərs eləyirsən, qızım? Cövdət hara getdi, Frəngiz xala? Dedi, dünən borcunu qaytaran oğlanla görüşəcək. Cövdətlə işin var idi. Frəngiz xala, mənim bir şey maraqlıdır. Cövdətin tanımadığı,
adını bilmediği adam. Niye onunla prinsip aparsın? Niye mənə zəng eləyib yalan danışsın? Onun marağı nədir? Məntiq var sualında. Sən Sevilə inanmadın ki, qızım? İnandım, Sevilə də inandım, Cövdətin həkiminə də inandım. Sadəcə olaraq, verdiyim suallara cavab tapa bilmirəm. Narahat eləyir məni. Narahat eləyir? Gəl zəng eləyək, soruşaq. Ver, mən danışam. Yox, Firəngiz xala, özüm də soruşaram. Burada nə var ki? Lap səsi açım, siz də qulaq asın. Vəli? Şərqiyə xanımdır danışan. Vəli Ləman xanım, salam, xoş gördük. Şərqiyə xanım, mənim sizə bir sualım var. Siz dediniz, hansı xəstəxanada tibbacısı işləyirsiniz? Necə bəyənim? Siz dediniz ki, Cövdət müalicə alan xəstəxanada işləyirsiniz də, elə dediniz mənə. Nə olub ki? Olub ki, xəstəxanaya zəng elədiyi soruşduq, dedilər ki, burada Şərqiyə adında adam yoxdur. Mən bilirdim ki, sən mənə əvvəl axır satacaqsan. Ona görə adımı qəsdən səhv dedim. Utanmırsan, az. Yalan danışırsan, qələtin birini elədiyin bəsdi öl, birini də üstünə qoyursan. Nə? Zəhirmar, sən mənə de görün, mənim gəlinimin nömrəsini kimdən almışsan. Sevil verib sənə nömrəni. Yalancının ata batasına lənət. Danışığına fikir ver. Yox, sən mənə de görün kimsən. Sən kimsən ki, mənim oğlumun ailəsinə söz söhbət salırsan. Qanımızı id qanına döndərirsən. Əcəb eləyirəm. Nə eləyirəm, əcəb eləyirəm. Cövdətə o dazdı. Siz kimsiz axı? Hər kimə özüm bilərəm. Bir də mənə zəng eləməyin. Əgər bir də mənə narahat eləsəniz, polisə verəcəm. Siz nə danışırsınız? Kim kimi polisə verməlidir? Səni kimi mağmına Cövdət nə eləyirsə, əcəb eləyir. Bir də mənə zəng eləmə. Gördün, qızım. Gördün. Görürsən, hər ağılda axmaq adamlar var imiş. Gördüm, Firəngiz xala. Amma mənim sualım yenə cavabsız qaldı. Cövdət bu qadına neyniyib ki, ona belə acıqlıdır?
Alo. Az gelmişim, iyi gelmişim. Hastahananın hayatındayım. Girem içeri. Sen de sen zımarsa bu doktorusun. Ha, yaxşı. Burada canım. Bura gel. Ne oldu? Seherden getmesen gözüm yolda kalıp bir sesini çıkart da. Ne olur ki? Meryem'i görebildi. Ha, gördüm. Ne danıştı, ne dedi? Büyüşle hoş eledim ki Meryem hamsız orada işliyorsunuz. Tavşırın bizi incitmesinler. Vessalam. Razlaştı. Ha dedi problem yok. Çağırsalar haber edersin. Tezeden seni rayondan zeng eləmiyiblər ki. Yok zeng eləmiyiblər. Sağ zeng eləyiblər. Yok mənə de zeng eləmiyiblər. Onda mən bura nəyə çağırıbsan? Qorxuram da Cemal, qorxuram. Ayaqlarım əsir. Dedim gələsən görün bir Meryem'i görebildin mi, danıştınız mı, ne dedi? Az mənim parmağına doluysan. Ha bunu telefonda soruşardın mı? Yalandan bura mənə nəyə çağırıbsan? Dəlisən Cemal. Bunu telefonda soruşmaq olar. Bəlkə telefonlarımıza qulaq asırlar. Bu işler düzələnə kimi sən bir xəstəlik tapacaqsan qorxudan. Ne dördü rahat danışırıq. Evi sən göstərmisən, pulu sən demisən axı. Az yadından çıxartdın, yadından çıxart. Heç elə bir elə şey olmuyor. El akşam özünü itirdiği için ulduzla ələskədə gizgi suallar versən. Evdə nə qədər pul var idi, görən kim apar, sənə nəyinə lazımdır? Akşamınız xeyir. Sərvinəz xanım harada oturur? Sərvinəz xanım ikinci mərtəbədə. Sağ olun. Ürəyim düşdü ya. Buyurun. Bey, Şərqiyə, hoş geldin. Olar Sərvinəz xanım. Əlbəttə olar, gel, gel. Bağışlayın, belə xəbərsiz filansız geldim. Ha, nə olar ki, əyləş. Ay Sərvinəz xanım, o mənə zəng demişdiniz. O yaralanan oğlan var idi, bıçaqlanan. Ha, Cövdət. Ay sağ olun, demişdiniz ki, onun arvadına zəng eləyim, adı Ləmandı. Demişdim. Mən ona zəng elədim. Ama sonradan bunlar mənə yaman baş ağrısı verməyə başlayıblar. Ne olur ki? Sizin tapşırdığınız kimi dedim. Dedim, mən tibb bacısıyam. Yoldaşınız bıçaqlanıb. Nə qədər vaxtı bizim xəstəxanada yatır. Zəng elədim ki, xəbəriniz olsun. Ama bir şey düz eləmədim. Bilmədim öz adımı dedim. İndi neynirlər ki? Nə deyib baş ağrısı verirlər? Nə bilim ay Sərvinəz xanım. Deyəsən, Cövdətin yanındakı qız Sevil burada olduğunu onun ailəsinə çatdırıb. Belə başa düşdüm ki, arvadını acıq vermək üçün bəsdən eləyib. Adın da Sevil olduğunu Ləmanla danışanda bildim. Ləman nəyə zəng eləmişdi? Bəs onu deyirəm də, baş ağrısı verirlər. Ləman da Cövdətin anasıdır. Bugün iki dəfə baş ağrı dərman içmişim. Zəng eləyib nə deyirlər axı? Birinci zəng elədi ki, Cövdətin yanına Sevil adında qız gəlib gedir. Birinci duruxdum. Sonra özümü itirmədim. Dedim, bilmirəm, mən görməmişəm. Sonra yenə zəng elədilər. Anası başladı səsini başına atmağa. Deyir, sən kimsən? Biz öyrənmişik, orada xəstəxanada Şərqi adında adam yoxdur. Sən kimsən? Səni kim öyrədib ki, ara qarışdırırsan? Bunu anası dedi. Anası dedisə, deməli, onda xəbəri var da. Özü ortaya söz atır ki, oğlun əməlini ört basır eləsin. Dayı, başa düşmədim ki, mənim nə günahım var ki, mənim üstümə qışqırır. Buyurun. Sərvinəz xanım, bir iki dəqiqə vaxtınızı alsam mane olmaram. Əlbəttə, Arif həkim, buyurun. Cövdət gildən sənə zəng gəlməyib. Yox. Akşam Sevil zəng eləmişdi. O Cövdətin yanına gələn qız. İstəyirsən sonra söhbət eləyərik. Yox, yox, rahat sözündür.
Bildin de kimi deyirim? Mənim tələbəm, o sizdə qalan qız. Bildim, bildim. Hə, o zəng eləmişdi. Soruşurdu ki, sizdə Şərqi adında tibb bacısı varmı? Dedim, yox. Bizdə o adda tibb bacısı yoxdur. Amma da nəyə soruşurdu, bilmədim. Valla, mən də bilmirəm. Məni zəng eləməyiblər. Yəqin ki, elə bir ciddi şey deyil. Olsa xəbərim olardı. Hə, tək olmasın. Elə belə dedim ki, xəbərin olsun. Yaxşı, sağ olun. Çox sağ olun, sağ olun. Görsünüz Sərvinaz xanım, ailəmə bir-birinə qarışdıran o sevildi. Sizin söhbətiniz nətər qutardı? Dedim ki, bir də məni narahat eləsəniz, verəcəm polisə. Sonra da nəsə qışqırırdı, dayı telefonu qapatdım. Ah, gəl belə eləyək Şərqə. İşdir, şayətdir, bir də sənə zəng eləsələr, dinən məni yıxsınlar. Mən özüm onların cavabını verərəm. Baş üstü. Sən də bağışda da, durduq yerdə sənin başını ağırdım. Canınız sağ olsun, Sərvinaz xanım. Mən o fikirlə demədim. Fikirləşdim ki, bilsəniz yaxşıdır. Sağ ol, Şəngə, sağ ol. Gülü, mənəm. Aclığım var, yemək istedim. Buy qadınım, çamadanın insan, harasa gedirsən? Aclığım yoxdur, çayın var Gülü. Hə, var. Ma bir çay ver də. Bibi Gülə çoğuruqdan nə danışdılar, nə dedilər? Məsləhətləşdilər, sonra Çınar müəllimlə Ələsgər getdilər Məryəmin yanına. Məryəmin yanına? Hə, qadın oğlum. Məryəmin yanına niyə? Məsləhətləşməyə də, qadın oğlum. Məryəm əvvəllər orlaşdı baxa. Ona görə getdilər ki... Bilmədin, Məryəm onları qəbul eləyir. Hə, Ələsgər dedi ki, çox yaxşı qarşıladı. O rayonda işə baxan polisdə kim idisə, onu da yaxşı tanıyır. Deyib ki, narahat olmayın, tapılacaq. Sən o paltarları yığıb kətdəki aparsan. Nə? Deyirəm, rayonda çox qalacaqsan. Hə, biraz almalıyam. Da elə idisə, oradakı kirli paltarları gətirərdin, yuardın da. Hə, narahat olma, o boş şeydir. Ondan narahat olma. Çayın içmədin, axay Fəxri. Canın sağ olsun, ha Gülü. Şərqi, axşamın xeyir. Haradasansa bir sakit yerə çəkil.
təhlükdə bax. Sənə bir video göndərirəm. Rüfət axırçı boynuna aldı. Daşın bizə hardan dəydiyini öyrəndim. Baxdın Şərqi, gördün? Sən indi haradasan Mahir? Yoldayam, aeroporta gedirəm. Səhər tezdən evdə olacam. Megabaytım azdı, gələndə danışarıq. Salam dost. Salam Fəxri əmi. Nətəyirsən Qədir? Sağ ol. Bən niyə o gün mahkəmə eləmədin? Konturun yox idi? Hə. Pulu vermişdim axı, niyə kontur yükləmədin? Onu qaytardım Məryəm bacıya. Bən mənə dedin gəlməyib axı. Və biz dostuq axı. Səndən xahiş eləmişdim. Fəxri əmi icazə vermədi.
Başa düştüm Qədir, başa düştüm. Yubanma, ged evə, yəqin səni gözləyirlər. Sağ ol, Fəxrəm. Axşamınız xeyir, Məryəm xanım. Üzürlü sayın, bu vaxtını rahat eləyirəm. Buyurun, keçin. Keçin, əyləşin. Məryəm xanım, narahat elədim, siz üzürlü sayın. Üzürlü saysam da, saymasam da artıq narahat eləmişsiniz, əyləşin. Telefonda səsiniz titrirdi. Nə olub Şərqiyə xanım? Yoldaşımla danışdım, Məryəm xanım. Necə olub Sörfət boynunu alıb? Neyi? Ülkəri qaçırdığını da deyib ki, Çinarın yanına gitmişdim, o öyrətdi. Uşağı danışdırıb, videoya çəkib. Baxanda başa düşdüm ki, Rüfət mənim bildiyim atasından gizlədib. Buyurun, baxın. İndi başda mənə danışdıqlarını bildim. Bu, mənə də sizin danışdıqlarınızdır da, bunu mənə niyə göstərirsiniz ki? Yoxsa elə bildiniz, sizə inanmamışam. Xeyr, Məryəm xanım, axıra qədər baxın, axırda görəcəksiniz niyə bu vəziyyətdəyəm. İndi mən neyniyim? Məryəm xanım, xahiş edirəm, bir yol görsədin. Mən neyniyim? Başalovlu gəlir oradan. Gələr əlindən xəta çıxar. Oğlum gidərgin düşüb. Mahir də həbs olunur. Yaman günlərə qalaram. Mən neyniyim? Mən sizə nə yol göstərim ki, Şəriyə xanım? Nə Çınarın yanına mühafizə qoya bilmərəm. Nə də sizin yoldaşınız gələndə həbs eləyə bilmərəm. Nə deyim, deyim, pis fikirlə gəlmişsiniz, ona görə həbs olunursunuz. Bəs mən neyniyim, qurban olum? Ancaq belə tövsiyə eləyə bilərəm. Necə? Yoldaşınız gələndə onu dilə tutun, sakitləşdirin, gətirin bura. Mən ona rəsmi şəkildə bəyan eləyəcəm ki, zərər çəkən tərəf olaraq biz şikayətçi deyilik. Oğlunuz da axtarışa verilməyib. Yəni, qayıdıb gələ bilər. O ki, qaldı qardaşıma, onlar artıq burada yaşamır. Köçüb gediblər. Yəni, sizlə ədavət aparan olmayacaq. Rahat həyatınızı yaşayın. Sizə qurban olum, ay Məryəm xan. Təsəvvür eləyə bilməzsiniz ki, necə yorulmuşam. Siz Allah bağışlayın. Söhbətimiz əgər buydusa, məncə yekunlaşdı. Gedə bilərsiniz. Çox sağ olun, Məryəm xan. Sağ olun.
Akşamınız hayır. Akşamın hayır sana kurban. Geçme tefe. Feyra, evde senden başka kimse yoktu. Leman buradadır. Temur'u göndermişim Habilgilə. Özüm de keçirəm ora. Siz oturun, rahat yemeğinizi yiyin, söhbətinizi eləyin. Yaxşı sənə qurban. Leman. Gəyirəm, əzim, gəyirəm. Axşamın xeyir, xoş gəldin. Nə ilə işlədin? Hər vaxtın xeyir, buyur. Üzün güləndə nə gözəl görünürsən. Təşəkkür. Qaytardın pulu? Nə olub, Ləman? Heç nə? Yox, belə heç nə olmur axı. Bugün bir yaxşı hadisə oldu. Siz də əvvəlində biraz əsəbləşdik, amma yaxşı qutardı. Nə olub axı? Deyirəm də, qadası deyirəm. Özü de buna göre Frengiz xalaya borçluyum. Aha. Səhər yine qaş qabağımı sallamışdım. Frengiz xala dedi ki, o kadına zəng eləm, özü mən danışım. Hansı kadına? Şəkil göndərəm. Ha, adı neydi onun? Şərqi. Aha. Üçün zəng elədim, mən sakit danışdım. Frengiz xala özünü saxlaya bilmədi, düşdü onun üstünə. Elə bir az sıxıb boğan kimi Şərqiyənin içi üzü açıldı. Nə dedi ki? Acığa düşüb dedi ki, bəli, mən eləmişəm, şər atmışam, yaxşı eləmişəm. Nə deyirsən? Sonra? Sonra utanmaz utanmaz deyir ki, mən bir də zəng eləyib axtarsan, narahat eləsən, verəcəm polisə. Danışdı, qutardıq. Frengiz xalan kefeli açıldı. Getdi bazara, aldı, gətirdi, hazırladı, bişirdi. Qoymadı ki, əlimi nəyəsə vurum. Bu sürədən birində atam gülçünü açıb. O niyə elə desin ki? Bilmirəm, Cövdət, bilmirəm. Mən Şərqiyə maraqlandırmıram, mən öz ailəm maraqlandırır. Frengiz xalanı elə sevilməyini görəndən sonra özümü o qədər danladım ki, girdim otağa ağladım. Uşaqlıq elədim də. Şükür Allah'a ki, hər şey yaxşı qutardı. Mən başa düşə bilmirəm, o qadın kimdə axı? Tanımaza bilməzəm, mənə niyə şər atsın ki? Bilmirəm. Bəlkə heç adı Şərqiyə deyil onun, bəlkə yalandan deyib, səhv deyib. Bəlkə mən tanıdığım adamdır. Sən kimə pis eləmsən ki? Rayonda kimə sədavətin var? Yox, mənim heç kimdən sədavətim yoxdur. Bəlkə Cəmal. Bax, o məndən sədavət aparar. Yox, yox, bu qadın da axı. Başa düşdüm də, ədavəti Cəmal aparır, arvadın qabağa verir. Sən onun yoldaşını görmüşsən, hə? Əlbəttə görmüşəm. Adı da Fəridədir. Yəni, üzdən görsən, tanıyarsan? Əlbəttə tanıyaram. Sən telefonu ver mənə, görmə onun WhatsApp-ı varmı? Şəkilinə baxacam, hə? Cəmal sənlə niyə ədavət aparsın? Cəmal, maxmaq adamdır da, həy yaşın biridir. O vaxt işdən çıxartmışdım, bəlkə ona görə edir. Hə, budur, bax. WhatsApp-da şəkil var. Mən bu qadını tanımıram.
Birinci dəfədir şəkilini görürəm. Nəyəsə, Cövdət, boş verək geçsin. Yo, boş vermək olmaz axı. Mən bunun nömrəsini götürürüm. Kimliyini dəqiqləşdirərəm. Cövdət, axmaq adamdır da, baş qoşmayaq. Oldu, keçdi. Ya, oldu, keçdi deyil axı. O bizə pis deyil ədə axı. Sən demişsin, qanımızı qaraltmayaq. Yeməyimiz soyumasın, ama nömrəsini götürəcəm. Deməli, gəlib pal-paltarını yığışdırıb gedib. Deməli, məsələ ciddiləşir. Hansı məsələ, Sərnaz xanım? Görün, bunun fikri nədir belə? Fəxriyə zəng eləyirsiniz. Hə də, kimin haqqında danışırıq? Bu nömrəyə zəng çıxartın. Telefonunu söndürüb yenə. Gülü, ayrı nə danışdınız? Gözünə küskün dəymirdi. Yox, vallahi, mən heç nə hiss eləmədim. Çay istədi, çay süzdüm. Sonra da dedim ki, Ələsgər gəlmişdi. Uluza deyəndə eşitdim ki, müəllim gedib bir Məryəmin yanına. O da sağ olsun, yaxşı qarşılayıb. Arxayın eləyiblər ki, polis yaxşı polisdir. Oğruları tapacaqdı. Elə bu söz ağzımdan çıxar-çıxmaz, çıxdı getdi. Heç çayını da içmədi. Mən də elə başa düşdüm ki, Məryəmin yanına getdi. Axşamın xeyir. Hər vaxtın xeyir. Fəxri hardadır? Danışmamsan? Elə indi zəng eləmişdim. Telefonunu söndürüb yenə. Həyatda maşını görməyəndə yadıma düşdü ki, mən bu uşağı neçə gündür görmürəm. Bugün gəlib pal-paltarını yığıb gedəndə Gülüyə deyib ki, gedirəm rayonda qalmağa. Danışmamsan? Nə? Fəxri sənə zəng eləməyib? Yox. Yox, yemirəm Gülü, sağ ol. Çay gətirim. İçmirəm. Gedəndə qapını ördüm. Ələsgərlə getmişdiniz Məryəmin yanına. Çınar. Eşitdim, Sərvi. Sualını eşitdim. Bir iş tutmuşam, Sərvi. Sonra da fikirləşdim ki, nahaq yer elədim. Ən nə bilim, elədim də, acılını yiyənmədim, elədim. Ne elədin ki? Biraz uzaqdan başlayacağım. Sən hövsələni bas qulaqsın. Sənin Cövdətdən xoşun gəlmir, bunu mən bilirəm. Bir dəfə onun nişanlısının qaçırılması söhbət olub ikimizin aramızda. Gör üstündən neçə il keçirdi. Yazıq yenə, nə tər doluxsundusa da, güclə özünə aldı. Onun nə çəkdiyini bax, onu da bildim. Sonra da biləndə ki, Fəxri ona toy eləmək istəyir, özü də bizim obyektimizdir. Sərvi, inandığımıza and olsun ki, özümə nifrət elədim. Məryəm söhbətini mən heç vaxt istəməmişəm də. Heç indinin özündə də ürəyəncə dör.
Cövdet de dedi ki, bunun evlenme istediği kızı bir defa kaçırdılar. Bak, onda şeytana Leyla, beynin yerinden oynadı. Cövdet de dedim ki, o uşağı tap geldi. Ben dedim o uşağı. Toya 2-3 gün kalmış, kızı kaçır. Bir gün de sakla, kaytararsan. Acık eledim ki, tuttuğu işi kansın. Ben böyle başa düştüm ki, Meryem haber tutup. Yoksa açıp danışmazdı. Düzdü? Ha, iyi. Haradansa da öğrenir. Onda çetin el əsgərlə gedəsən. Tək girdin yanına? Tək girdim. Ya, ağlıma da gəlməzdi ki, kız bunu bilir. Onda özümü yandırdım. Girdim yanına. Pulun uğranmağını, yer, yataklı filan hamısını danıştım. Kız da dersinden 5'ti. Evvel bir kelime söz de demedi. Gözledi ki ben danışım kurtarayım. Kurtaran kimi mənə desə yaxşı. Deyirsən, benim kardeşimin nişanlısını kaçtırmışsan. Ona göre sana kömək eləməyəcəyim. Oo. Bəs sən ne dedin? Ne diyeceğim? Elə cavab qaytardın ki, dili boğazı qurudu. Dedim, eğer toyuna 2-3 gün kalmış kızı kaçtırmak bir şeydirsə də, onda kardeşini de bağışlama. İndi aydın oldu. Ne? Sənə açıb deyibsə, onda Fəxriyə də deyib. Bayağı işten de ki Fəxri gəlib pal-paltarını yığışdırıb gedib. O dəqiqə her şeyi başa düşdüm. Neçə gündür görürdüm, Fəxri özündə sözündə döyüldü. İndi başa düşdüm ki, Fəxri səndən bərk inciyib. Nə bilim, bəlkə məndən də inciyib. Qələt eləyib inciyib. Fəxri ilə aramızda bu söhbət olub. Gəlmişdi mənə qınamağa. Onun da cavabını verdim. Meryem'e dediğim sözü ona da dedim. Ne dedi? Ne diyecek kadası? Bu sualın cevabı yok da ki. Sen Fəxrinin fikrini eləmək yine. 3 gün, 5 gün gecə-tecil qayıdıb gələcəkdi. Atası, anası bizdə ölüyü. Bizdən üz döndərəsi də öl ki. Sen onu denen ki, keşke kızın dimdiyi axıra kimi tik dura. Yaxasından tutay, İtalya'ya yaxın bırakmaya. Ah, ne ürəyimdən olar. Sen Allah'ına şükür elə, Cemar. Allah'ına şükür elə ki, Meryem bunu əvvəldən bilməyib. Yoxsa sən bağışlamazdı. Ya bağışlamır, belə cəhənnəmə bağışlasın. Belə də baxanda mən heç tutduğum əməldən peşman zadda öləm. Eləmiş, hə? Yaxşı eləmişəm. Amma bu günləri səhv elədim, gərək getməyəydim. Nahaq dedim. Dev aləmi vurdum bir-birinə. Aləmi niyə vurursan ki bir-birinə? Kömək eləmək istəmir, eləməsin. Hə, yox, iyi. Tək o iş deyil. Köhnə iş yoldaşlarıdır. Acığa düşər, məndən heyfini çıxar. İnanmıram. O kız öyle şey eləməz. Thank you.
Səhər sənə soruşanda Akşın haqqında danışdın. Amma Fəxrin adını çəkmədin. Mən də dərinə getmədim bala. Amma hər şey görürəm. Nə var, nə yox, hiss eləyirəm. Mən istəmirəm sən onunla görüşəsən, mən balam. Niyə? Anasına xoşum gəlmədi. Nə dedi ki, xətrinə dəydi? Yox, xətrimə dəymədi. O mən niyə xətrimə dəysin ki? Sadəcə olaraq cümləsinin başı, axırı mən doluydu. Mən beləyəm, mən eləyəm, mənim balalarım, mənim tərbiyəm. Elə bu. Bir də Akşın haqqında danışanda o qədər yetim, yiyəsiz, kimsəsiz dedi ki, özü elə nifrətlə dedi. Az qala ürəyimə xəncər saçdılar. Ay, mənim balam, bizimki onlarla tutmaz. Maşallah, böyümüsən. Özün qərar verə bilərsən. Amma əmrəmcə deyil. Mən elə bilirdim. Xəyalımda sənlə söhbət eləyəndə o qədər cümlələr qurulurdu ki, çatdırıb deyə bilmirdim. İndi də içəri girib səni görən kimi fikrim tamam dolaşdı. Heç bilmədim, salamlaşmağa söz tapa bilmədim. Parkdakı danışığımızdan sonra sənə dediyim sözləri çox götür-qoy elədim. Başa düşdüm ki, qədərindən sərt danışmışam. Atanın elədiyi səhvi sənin ayağına yazdım. Adı gündə bir qadının hallanan kişi deyib qaxınc elədim. Məryəm, elə şeylər var ki, mən... Başa düşürəm. Adam valideynlərini özü seçmir. Hər kəs öz elədiyi əməllərin cavabdehliyini daşıyır. Sən də yəqin ki, bunu demək istəyirdin. Yox, mən tamam başqa fikir demək istəyirdim. Sən bir şey başa düşmürsən ki... Bilirəm.
Mən başa düşmədiyim tərəfi bilirəm. Çünki mən o hissləri yaşaya bilməmişəm. Çox təəssüf ki, də yaşaya bilməmişəm. Mən nə anamı, nə də atamı görməmişəm. Ona görə də deyə bilmərəm. Əgər valideynlərim yaşasaydı, onların elədiyi səhvləri necə qəbul eləyərdim? Yox, mən başqa şey demək istəyirdim. Amma sən ikinci dəfə sözümü kəsdin. Mən içində də danışmağını istəmirəm. Bilirsən niyə? Çünki sən cəsarətsiz insansan. Əgər sənin cəsarətin olsaydı, özündə güc tapıb gəlib mənə hər şey olduğu kimi danışardın. Atanın tutduğu əməli sənin dilindən eşitsəydim, söz yox ki, mənim reaksiyam tamam başqa cür olardı. Məliyəm. Bilirsən necə qorxuram? Sən danışanda mən qorxuram. Nədən? Qorxuram ki, yenə nəyisə deməyə cürətin çatmaz. Ehtiyat eləyib yenə yalan danışarsan. Atanın tutduğu əməldə sənin heç bir günahın yoxdur. Sənin tək günahın cəsarətsizliyindir. Mən səni başa düşməyə çalışıram. Amma qəribədir ki, sən heç məni başa düşməyə cəhd eləmirsən. Görürsən, ikimiz də bir-birimizi başa düşməkdə çətinlik çəkirik. Onun günahkarı mən deyiləm axı. Bəlkə daha təvazökar danışaq. Necə? Bunun günahkarı mən də deyiləm. Deməli? Deməli, vaxt lazımdır. Ən azından bunu başa düşməliyik. Təşəkkür edirəm. Danladığım üçün? Yox, qapını açdığım üçün. Gecən xeyrə qalsın. Gözlürəm, sevrilik baxsa gedəcəm. Thank you.
Məryəm, mən səninlə dost olmaq istəmirdim. Mən səninlə aramdakı məsafələri sıfır indirmək istəyirəm. Mən ərkinən sənə əmr eləmək istəyirəm. Turcal, otur maşını. Sən aparıram evimizə. Axşam vaxtı parkda tək oturmağını icazə vermirəm. Gəliyim, mənim hövsələm yoxdur sən gözləməyə. Tez elə. Günahın biri Rüfətdədirsə, beşi də səndə dayı Mahir. Neyin amşamaz mı? Heç vaxt nə Rüfəti, nə də məni adam yerinə qoymamısın. Oğlumuz böyüyüb yekə kişidir. Nə vaxta kim onu ilə uşaq kimi danışacaqsan? Həmişə üstünə çəmkirə-çəmkirə danışdığın üçün yazıq gəlib bir dəfə ürəyinin sirrini biz açmadı. Sərgiyəm. Birinci dəfə də o qızı qaçırdanda, ikinci dəfə də. Ağzını açan kimi başlamısan danlamağa. Heç məni də adam yerinə saymırsan. Saymıyım, neynəm Şəmaz? Rüfətin yanına gedəndə mənə dedin. Heç qaydanda da bir məsləhətləşib xəbər eləmədin. Səs göndərdin. Geri zəng eləyəndə də dedin ki, gələrəm evə danışarıq. Danışdı. Gəlmişəm. Sən nə bilirsən, neynə danışasan? Bax, beləsən, Mahir, belə. Xətrinə dəyməsin, bir şeyi yerinə yetməmiş. Tələsik qərar verirsən. Rüfət qız qaçırdı. Başımıza iş gəlib. Anasını adam yerinə qoymursan, gedib özün danışırsan. Bəlkə mən onun anası ilə danışsaydım, başqa cür olacaqdı. Eləcə də Rüfət, işin içini öyrənməmiş, asacam, doğrayacam. Ona görə də yazlıq uşaq heç vaxt gəlib bizə ürəyinin sözünü deməyib. Onu yazdıq, inanmırsın. Bax, elə bil sözləri daşa deyirəm. İndi də tələskənlik eləyib, çınarın üstünə qaçma. Gedib bir xəta törədəcəksən, ağrısını biz çəkəcəyik. İşin içini öyrən, sonra get hərəkət ilə. Az işin üçün Rüfət dedi da, day gedib nə öyrənəcəm? Yox, Rüfət bilmir. Bilmir, yox, qanmır. Əslində, heç çınar yazıqda da günah yoxdur. Aranı qarışdıran bilirsən kimdir? Bura gətirmişdini, samovar çay içirtdin, Cövdət. Ha. Bax, o qanına bələnmişdədir. Cövdət neyiniyib çağız? Rüfəti Çınarın yanına o aparıb. Rüfət uşaqdır, qanmır. O elə bilir ki, təsadüfən rastlaşıblar. Xəbəri yoxdur ki, planı quran Cövdətdir. Ben görməyə. Sən bunları haradan bilirsən? Danışa-danışa onun üstünə gəlirəm də. Sən gedəndən sonra bilirsən nə oldu? Bir rəfiqəm var, Lalə. İmperialda işləyirdi. Dedi, mən işdən çıxıram, köçürük. İstəyirsən, sən oraya işə düzəldim. Mən də getdim. Müdürüylə tanış elədi. Çox qanacaqlı, mərifətli bir qadın idi. Adı da Sərvinazdı. Sərvinaz? Hə, Çınarın arvadı. Tanıyırsan onu. Bilirsən kimdir? Qız, mən onun arvadını haradan tanıyıram. Ay, sağ ol. Sərvinaz, bax, həmin o Çınarın arvadıdır. Bir xanım xatın qadındır. Mən ora işə girəndə dedi yoldaşım tutulub.
Çınarı tutuklu o. Ha, tutmuşdular. Bıraktılar. Neye göre? Bilmirəm, orası mənə maraqlı deyil. Polisdən çıxandan sonra İmperiala gələndə bildim ki, Sərvinaz Çınarın arvadıdır. İndi səndən bir söz soruşum. Onların oğlu var, Fəxri. Tanıyırsan? Necə uşaqdır? Mərfətdir, qanacaqlı. Bax, indi bir sual çıxır ortaya. Elə mərifətli qanacaqlı uşağın atası və belə mərifətli qanacaqlı qadının əri niyə belə iş tutsun? Heç özünə vermirsən bu sualı? Bax, o Çınarın nəyinə lazımdır ki, oğlu yaşında biri ilə nəsə qələt eləyib cibindən pul xərcləsin, hə? Niyə eləsən ki? Bilmirəm. Bilsəm orasını da deyərdim. Sözümü ona gətirirəm ki, indi cinli Cəfər qoşunu kimi Çınarın üstünə hücum çəkmə. Ged otur, sakit başla danış. Bir də bilirsən nə oldu Mahir? Məni polisə çağırmışdılar. Niyə? Məryəm çağırmışdı. Nə deyirdi ki? Dedi, sizin uşağınız niyə qaçıb ki? Ondan şikayət eləyən yox, polisə verən yox. Çağırın, qayıdıb gəlsin. Belə? Hə, Rüfətin canı üçün. Çayını soyub, təzəliyim. Nə vaxt? Ha, olsun. Oldu, oldu, sağ ol. Fəxri idi? Yox. Bəs kim idi? Rayondan polisdən zəng eləmişdilər. Nə zəng eləmişdilər? Deyil, gəl şöbəyə. Nə bilim, yenə nə soruşacaqlar, nəyə qol çəkəcəm, nə yazacağım. Yollarda qalacağım, get, gəl, get, gəl. Axşam dedim Çınar, söhbət ayrı yerə getdi. Sən bir Fəxri ilə söhbət elə. İncimək məsələsini deyirsən. Hə. Ay qız, yox, nə incimək? Fəxri bizdən küsəndir. Sən ciddiyə almırsan, Çınar. Cavandı, yaşının pis vaxtıdır, beyni qandı. Acığa düşər, inciyər, ağlımıza gəlməyən iş tutar. Mağarar. Nə bilməyim, min dənə iş tutar. Qələt eləyir. Yox, qələt eləyir deməklə deyil. Oğlunu tanımırsan, yoxsa yadından çıxıb? Nə? Nüsrətin evini yandırdı, sonra acığa düşdü, getdi, girdi polisə. Nüsrətin evi yıxılsın. Elə o Nüsrətin zibil edərə düşünkən. İndi mən bir belə problemi bir kənara qoyum. Fəxrini qovalayım. Fəxri uşaqdır. Bilmir ki, başımıza iş gəlir. Küsmək vaxtıdır. Sən indi rayona gedirsən. Hə, də gərək gedim. Heç olmasa qaydanda evə dək. Deyirəm, bəlkə evdədir. Otur, beş üç kəlmə söhbət elə, ürəyini ələ al. Nə yaxşı. O idarədə nə deyəcəklər, deməyəcəklər bilmirəm. Allah eləsin, yaxşı söz desinlər. Amma birdən əsəbləşib eləyərsən, hirsini Fəxrin üstünə töyəmə. Xahiş eləyirəm. Baş üstə. Gedim, ey, gedim. Gedim, görüm, nə deyirəm. Məllim rayona gedir. Hə. Görən Fəxriyə yemək hazırlamışam, onu da aparar. Nə bilim, apar da, apar, ver, gör, nə deyir. Bu nədir? Bu Fəxriyə.
Yaxın üçün hazırlamışam. Dün zəhmət olmasa bunu da aparardınız da. Nə deyir o? Çiftədir, dilmac qalmasın. Az, mən küftə daşıyanam ha. Fəxri uşaqdır, rayonda boyda kafesi var. Ajanda geçsin, zəhərlənsin də orada. Mahir. Ha. Mən Sərvinaza deməmişəm ki, Rüfətin anasıyam. Niyə? Gördüm ki, deyəndə düz alınmır. Çünki orada işə girəndən sonra bildim ki, bunlar bir ailədirlər. Ona görə deyirəm, heç sən də demə. Osman, Çınarla sənin söhbətini eləyən ha? Baxma da, birdən Sərvinaz orada olar, dilindən çıxar. Deməsən, yaxşıdır. Yaxşı. Salam Mahirə. Əleyküm əsəlam. Açarı gətirib Çınarın özünə verdin? Yo, özü yox idi, oğluna verdi. Fəxriyə? Adını bilmirəm. Ayazıram, Rüfət belə qələt eləyir. Sən niyə gəlib mənə demirsən? Nə bilim, ey Mahirə əmi. Bizi deyək ki, o qızla nikahdayam. Burada qanun pozuntusu yoxdur. Mən də elə bildim, sizin də xəbəriniz var. Yanacaq doldurmaya gedirik. Nə yanacaq doldurmaya? Açarı oraya aparmışdım. Mən bir Fəxriyə zəng edeyim. Fəxri, haradasın? Mənəm, Mahirdir. Rüfətin atası. Sərbaz xanım, getdiniz? Yox, ay gülüm, mənəm. Bu ay ulduz, xoş gəlibsən. Allah kəssin belə xoş gəlmək. Evdə heç kim yoxdur. Müəllim yoxdur, Sərbaz xanım da yuxardadır. İşə getməyib mi? Elə hazırlaşmaq üçün yuxardadır. Gəlsin, onunla da məsləhətləşim, görüm nə deyir. Müəllim rayona gedibdir. Onu bilirəm, ay gül, onu bilirəm. Sərnaz xanım, Ulduz gəlir. Salam, Ulduz. Salam, Sərnaz. Rayon polisindən zəng eləmişdilər, Çınar ora getdi. Nəsə irəliləyiş var? Yox, ay Allah, evimiz yıxılıb. Yox, ay Sərnaz. Heç bir irəliləyiş yoxdur. Aygülü, qurbanım, varsa mənə bir dənə baş ağrı dərmanı ver. Başım çatlayır. Bu dəqiqə. Ələskər oradadır. Onu da çağırıblar polisə. Hə, səhər zəng eləmişdilər. O da getdi ora. Nəsə deyiblər Ələskərə? Deyiblər, intihası polis deməyib. Bəs kim nə deyib? Sərvinaz, Nüsrət axşamdan zəng eləyir. Ələskər də utandığından telefonu açmır. Səhər gördük ki, mesaj göndərib. Pulunu istəyir? Hə də, qadan al. Sağ ol, Aygül. Yazıb ki, nə xəbər var evimiz yıxılıb? Yazıb ki, Ələskər, xayiş eləyirəm, pulumu köçür. Deyəsən, nə salır, nəyəsə lazımdır. Ona görə axtarırdın, Çınarım? Hə, də, qadan alım. Əlim ara çatır ki. Ulduz, mən işə getməliyəm, gecikirəm. Sən Çınara zəng elə, gör nə vaxt qayıdır. Qayısa da evə gəlməyəcək, yəqin ki, birbaşa işə gedər. Ən yaxşısı, sən ged elə, orada gözlə. Hə, Çınarla görüşəndən sonra denə mənə zəng eləsin.
Gülü, elə vəziyyətdəyəm ki, inan elə gündəyəm ki, elə bir bu dəqiq ürəyim dayanacaq. Ay Ulduz, pis fikirdən soruşmuram ha. Nə qədər pul oğurlayıblar? Bir 10.000 var idi. Allah öyünüt etsin səni. 10.000 nədir? Az bir çamadan pul idi. Evimi satsam da ödəmir. Atanın yanına aparım. Bildiyimə görə uşağı Cövdət atanla tanış edeyim. Cövdət? Hə. Orasını mən bilmirəm. Mənim xəbərim yoxdur. Yaxşı, onda mən gedim. Mən narahatam. Gedim atanla görüşüm. Gururumuz Azerçay, Yuxu kimi serialını təqdim etdi.